Sentyabrın 27'sinden başlayan 44 gün devam eden ve Dağlıq Qarabağ'da daxil olmaqla işgal altındaki ərazilərimizin qaytarılması ilə nəticələnən Vətən müharibəsi tariximizin ən parlaq səhifəsinə Azərbaycan xalqının iftixar ve gurur mənbəyinə çevrildi. Azərbaycan xalqı öz liderinin Nəfər Ali Başkomandan İlham Əliyevin ətrafında sıx birləşərək tüm dünyayı öz gücünün, hükümlüyünün, mübarizliyinin yönəşib sürdü. Bu real faktordur ki, bütün müharibələrdə əsas gözlə xalq ve onun ordusu dediği kimi, uğurlu zəfərlərdə sərkərdənin çox böyük rolu olur. Prezident İlham Əliyev 12 yılda həyata keçirdiyi siyasətin nəticəsində Azərbaycana 30 ilə yaxın davam edən münaqişədə faiz tərəfə çevirdi. Ərazi bütünlüyümüzü mənalı olaraq təsdiq edildi. Qaral olan Azərbaycan da reallığı 44 gündə dönüşməsinin mümkün etdi. 44 gündə müzəffər Azərbaycan ordusu dünyaya çıxacaqdı ki, döyüş meydanında zəfəri tanklarla, tutlarla deyil, ağılla, zəkayla ve bir de insan zəkinin ən son maliyyəti olan puanlarla kazanmaq olar. Bəli, Azərbaycan əskəri əsr təhəmanlı, mərdlik, şücaət, rəşadət nümunəsi göstərdi. Düşmənin 30 il ərzində qurduğu milyonlarla vəsait sərf etdiyi nəhəng istehkamlar qısa müddətdə darmadağın edildi. Paşinyan hakimiyyəti reallığı nəhayət ki qəbul etdi və noyabrın 10-da Ermənistan ağ bayraq qaldırdı. Kapitulyasiya bəyannaməsini imzaladı. 30 il gözlədiyimiz o möhtəşəm tarixə şahidlik etmək zamanı yetişdi. 8 noyabr 2020-ci il Qarabağa qovuşduğumuz tarix. Bu böyük qələbə günüdür. Şanlı tariximizə daxil olan zəfər günüdür. Ali Başkomandanımız İlham Əliyev həyatını Azərbaycana həsr edən Şuşasız Qarabağ, Qarabağsız da Azərbaycan yoxdur deyə Ulu Öndərin arzusunu reallaşdırdı. Qarabağ Azərbaycandır. 44 günlük təhrimanlıq savaşının tarix boyu şahidin rol mənbəyimiz olan qalacaqdır.